bunu pozmamış ve sizin əleyhinizə heç bir kəsə yardım göstərməmiş müşriklər istisnadır. Onlarla olan müqavilənizi müddəti bitənə dək yerinə yetirin. Həqiqətən Allah müttəqiləri sevir. Dördüncü qism kafirlər isə zimmilərdir. Yəni, o kafirlər ki, onlar İslam dövlətində yaşayırlar və daimi oranın daimi sakinləridirlər. Yahudilər, Xristiyanlar, Məcusilər və qeyriləridir. Müsəlmanlarla bir yerdə yaşayır və oranın sakinləridirlər. Bunların canına, malına qəst etməmək barədə Peygamber sallallahu aleyhi ve sellem hədislərindən birində belə buyurmuşdur. Kim bir əhd bağlamış bir kafiri öldürərsə, zimmini yəni öldürərsə, cənnətin iyini duymaz. Halbuki onun iyi 40 iliş məsafədən duyulur. Bundan da aydın olur ki, əgər bir müsəlman yaşadığı məmləkətdə öz başına hökm çıxarıb, böyük günah sahibinin qanını, malını və namusunu halal sayıb, ona təcavüz edərsə, İslam şəriətinə zidd hərəkət etmiş və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə qarşı çıxmış olur. Demək, hər bir müsəlman hər bir haqqı olan haqqını ödəməlidir. Həmçinin də kafirlərin haqqını ödəməlidir. Bu dedişlərimizdən də aydın olur ki, Allah və onun Rəsulu qeyri-müsəlmanlarla ədalətlə rəftar eləməyi buyurmuşdur. Belə olduğu təqdirdə ölkədə əmnamanlıq olar. Quran ayələrinin birində belə buyurmuşdur. Allah din uğrunda sizə qarşı vuruşmayan və sizi öz diyarınızdan qovub çıxarmayan kimsələrə yaxşılıq etmənizi və onlarla insafla davranmanızı sizə qadağan etmir. Şübhəsiz ki, Allah insaflı olanları sevir. Əziz qardaşlarım, Ömər İbn Xattabın və Həbib İbn Məsləmənin yazdığı fərmanları sizin nəzərinizə çatdırmaq istəyirəm. Ömər İbn Xattabın fərmanı. Fərmanda deyilir, Bismillahirrahmanirrahim. Bu sənəd o barədədir ki, Utbə İbn Farkad, Əmir al-Müminin, Ömər İbn Xattabın canişini Azərbaycan əhalisinə, onun dərələrdə və dağlarda, uzqarlarda və sərhədlərdə olan bütün xalqına əmramanlıq bəxş edir. Həm onların özünə, həm də onların əmlakına, din və ayinlərinə əmnamanlıq bəxş edir. Bu şərtdə ki, onlar öz varına görə cizyə versinlər. Uşaqlar, qadınlar, daim xəstə olanlar, habelə heç bir vəsaiti olmayan şəxslər və heç bir gəliri olmayan zahidlər isə can vergisindən azad olunurlar. Bu əmnamanlıq onlara həm də onlarla birlikdə yaşayanlara verilir. Həmçinin Osman İbn Affanın xilafəti dövründə Naxçıvan əhalisi ilə sülh müqaviləsi bağlamış Həbib İbn Məsləmənin yazdığı fərmanda deyilir. Bismillahirrahmanirrahim. Bu fərman Həbib İbn Məsləmə tərəfindən Naşava, yəni Naxçıvan şəhəri əhalisinə ona görə verilir ki, mən sizin əmnamanlığınızı və əmlakınızı, sizin kilsə və ibadətgahlarınızı və şəhərlərinizin hasarlarını mühafizə altına alıram. Siz əmnamanlıqdasınız və biz sizinlə bağladığımız müqaviləni o vaxta dək yerinə yetirməyi təəhüd edirik ki, siz özünüz ona əməl edib cizyə verəsiniz. Ən mötəbəl zamin olan Allah özü buna zamindir. Budur əsr müsəlmanların əmnamanlığı qoruyub saxlamaları. Bu əsərləri, bu sənədləri Təbarinin və İbn Əsrin tarix kitablarından tapmaq olar. Həmin kitablardadır. Həmsinin Ziya Bünyadovun Azərbaycan 7-ci və 9-cu əsrlər kitabında mövcuddur. Əziz qardaşlarım, əmnamanlığın bərqərar olması üçün qeyri-müsəlmanlar da həmçinin müsəlmanların haqlarını ödəməlidirlər. Onlar da müsəlmanların haqqını ödəməlidirlər. Onlar da müsəlmanlara öz ibadətlərini, namazlarını, zəkatlarını, oruzlarını və s. əməllərini yerinə yetirməyə icazə verməlidirlər. Mani olmamalıdırlar. Necə ki, müsəlmanlar kafirlərin haqlarını qoruyurlar, onlara öz ibadətlərini yerinə yetirməyə icazə verirlər, eləcə də qeyri-müsəlmanlar da müsəlmanlara bu şeylərə icazə verməlidirlər. Belə olduğu təqdirdə əmnamanlıq olacaqdır. Peyğəmbər sallallahu aleyhi və səlləm Məkkədə müsəlmanlara əziyyət verilərkən,
onlara ibadet etmelerine mani olunarken sahabelerini Həbəşistan'a hicret etmeye buyurdu. Ne için? Çünkü Həbəşistan kralı ədalətli kral idi. Ve o öz diyarında hem öz vatandaşlarına hem de öz vatandaşları olmayan şəxslere öz ibadetlerini yerine getirmeye icazə verirdi. Ve onlara toxunmurdu. Ona göre de Peygamber sallallahu aleyhi ve sellem onlara məhz Həbəşistan krallarına Həbəşistan'a hicret etmeyi buyurur. Orada əminamanlıq olduğuna göre Cəfər ibn Əbi Talibin Nəcaşiyə dediğini buna misal çekmek olar. O demişdir Nəcaşiyə, Həbəşistan kralı Nəcaşiyə. Biz cehalet içinde yaşayır, bütlere ibadet edir, ölü heyvan etini yeyirdik, pozğun işlerle məşğul olur, qohumluq bağlarını qırır və qonşuya pislik edirdik, aramızdaşı güzüllər zəiflərimizin haqqını tapdalayırdılar. Nəhayət Allah bizə öz içimizdən əsil nəsəbini tanıdığımız, düz danışan, əmanətə xəyanət etməyən və iffətli bir adamı Peyğəmbər göndərdi. O bizi tək Allaha ibadət edib, heç bir şeyi ona şəriş qoşmamağa, bütlərdən uzaq olmağa çağırdı. O bizə düz danışmağı, əmanəti yiyəsinə qaytarmağı, qohumluq əlaqələrini möhkəmləndirməyi, qonşuya yaxşılıq etməyi və nahaq yerə qan tökməməyi əmr etdi. Həmçinin pozğunluq etməyi, yetimin malını yeməyi və yalan danışmağı bizə qadağan etdi. Biz ona iman gətirdik, onun dediklərini təsdiqlədik, halal buyurduqlarını halal, haram buyurduqlarını da haram qəbul etdik. Elə buna görə də qövrümüz bizimlə düşmən oldu. Bizi dinimizdən döndərib, dədə babaların dininə qaytarsınlar deyə bizə işkəncələr verməyə başladılar. Onlar bizə zülm etməyə başladıqda, biz sənin ölkəsinə təşrif buyurduq, yəni Həbəşistana. Padişahlar arasında səni seçdik. Sənin bizə zülm etməyəcəyinə, bizi öz himayən altına alacağına ümid edirik, ey hökmdar. Baxın, ədalətli dövlət olduğuna görə, heç bir kəsin haqqını tapdalamadığına görə, müsəlmanlar həmin dövlətə hicret edirlər. Həmin dövlətdə də Allah subhanahu teala əmin-amanlıq bəxş etmişdir. Demək, hədisdən bəlli olur ki, Həbəşistan kralı ədalətli olduğuna, həm öz vətəndaşlarının, həm də digərlərin haqlarını ödədiyinə görə, o vaxt ora əmin-amanlı bir diyar idi. Məhz ona görə də müsəlmanlar ora hicret etmişdilər. Allah subhanahu teala'dan istəyirəm ki, ölkəmizdə də bizə əmin-amanlıq bəxş etsin. Amin. Əqulu qavli həzə, və əstəxrullah li və ləkum və nisəyir müsliminə min kul zəm, və əstəxruh və tub iləyh, innəhu huvəl qafurur rahim. الحمد لله حمدا كثيرا طيبا مباركا فيه كما يحب ربنا ويرضى أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله Əziz qardaşlarım, əmin-amanlığı qoruyub saxlamaq üçün ilk növbədə Allah subhanahu teala bu nimətə görə şükürlər etməliyik. Nə qədər şükür edəcəksə Allah subhanahu teala da ondan artığını bizə bəxş edəcəkdir. Allah subhanahu teala Quran-Kərimdə buyurur: "Vaiz tezen rabbukum la in şekertum la azidannakum ve la in kefertum in azabi la şedid." O zaman Rabbiniz belə bildirmişdi: "Əgər şükür etsəniz, sizə olan nimətimi artıraram. Yox, əgər nankorluq etsəniz, bilin ki mənim əzabım şiddətlidir." Həmçinin Allah subhanahu teala dua etməliyik ki, bizə öz diyarımızda əmin-amanlıq bəxş etsin. Peyğəmbər sallallahu aleyhi ve sellem və hər səhər və axşam belə dua edərdi: "Allahım, dünyada və ahirətdə səndən əf və salamatlıq diləyirəm. Allahım, dinim, dünyam, ailəm və malım üçün səndən əf və salamatlıq diləyirəm. Allahım, eyblərimi ört və qorxularımdan məni xətircəm et. Allahım, məni önümdən, arxamdan, sağımdan, solumdan və başımın üstündən qoru. Ayağımın altının qazılmasından sənin əzəmətinə sığınıram." Peyğəmbər sallallahu aleyhi ve sellem bu cür dua edərdi. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem göydə təzə ayı gördükdə, hilalı gördükdə belə dua edərdi: "Allah ən böyükdür. Allahım, onu əmin-amanlıqla, imanla, salamatlıqla, İslamla və
Və ey Rəbbim, verdiyin və razı qaldığın işlərə müvəffəqiyyət verməklə başımızın üstünə çıxar. Ey Hilal, bizim də Rəbbimiz, sənin də Rəbbin Allahdır. Peyğəmbər sallallahu aleyhi və səlləm hər ayın əvvəlində həmin ayda əmmamanlıq üçün, olması üçün Allah subhanətə alə bax belə dua edərdir. Həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, Allahım ümmətimdən hər hansı bir işi idarə edib, öz tabesiliyi altında olan kimsələrə əziyyət verən kimsəni əziyyətə məruz qoy. Eləcə də ümmətimdən hər hansı bir işi idarə edib, öz tabesiliyi altında olan kimsələrə, kimsələrlə yumuşaq davranan kimsə ilə yumuşaq davran. Demək, böyüklük edən hər bir kəsin borcudur ki, tabesiliyində olanlarla mülayim rəftar etsinlər, onların haqqını ödəsin, onlara yaxşılıq etsin, onların qayğısına qalsın və onlara qarşı haqsızlığa yol verməsin. Çünki o buna görə Allahın hüzurunda haqq hesaba çəkiləcəkdir. Belə olduğu təqdirdə həmin məmləkətdə əmnamanlıq olacaqdır. Allah subhanətə alədən istəyirəm ki, ölkəmizə və digər müsəlman ölkələrinə əmnamanlıq və arxayanlıq bəxş etsin. Amin. Allahım bizə haqqı haqq olaraq göstər və bizi haqq yola yönəl. Amin. Ha belə batili bizə batil olaraq göstər və bizi ondan uzaq et. Amin. Ələmü rəhməkumullah, ənə əhsənəl hədisi kəlamullah və xayrəl hədi hədi Muhammedin sallallahu aleyhi və səlləm və şərrəl umuri mühtəsətuhə fə inə kullə mühtəsətin bidə və kullə bidətin dalalə və kullə dalalətin finnar və aleykum bi cəmaətil muslimin fə inə yədə Allahi ma'al cəmaə və mən şəzzə şəzzə finnar صلوا رحمكم الله على نبينا محمد صلى الله عليه وسلم امتثالا لامر ربكم حيث يقول ان الله وملائكته يصلون على النبي يا ايها الذين امنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد وعلى ال محمد كما صليت على ابراهيم وعلى ال ابراهيم انك حميد مجيد وارض اللهم عن الخلفاء الراشدين ابي بكر وعمر وعثمان وعلي وعن سائر اصحابها اجمعين اللهم أعز الإسلام والمسلمين. آمين. اللهم أعز الإسلام والمسلمين. آمين. اللهم أعز الإسلام والمسلمين. آمين. وزد الشرك والمشركين. آمين. ودمر أعداءك أعداء الدين. آمين. وانصر عبادك الموحدين. آمين. اللهم أصلح لنا ديننا الذي هو عصمة أمرنا. آمين. وأصلح لنا آخرتنا التي فيها معادنا. آمين. وأصلح لنا دنيانا التي فيها معاشنا. آمين. واجعل الحياة زيادة لنا في كل خير. والموت راحة لنا من كل شر. ربنا ظلمنا أنفسنا وإن لم تغفر لنا وترحمنا لنكونن من الخاسرين. آمين. ربنا لا تزغ قلوبنا بعد إذ هديتنا وهب لنا من لدنك رحمة إنك أنت الوهاب. آمين. ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة وقنا عذاب النار. آمين. عباد الله إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون. وَلَذِكْرُ اللَّهِ أَكْبَرُ وَاللَّهُ يَعْلَمُ مَا تَصْنَعُونَ.